Neçə vaxtı gəlib gedirəm restorana, düz heç fikir verməmişdim sənə. Necə yəni? Yəni, nə bilim, heç bilməzdim ki, orada belə gözəl qız işləyir. Sən də Adəm günlə böyümsən də, hə? Hə, bir yerdə böyümüşük. Laf yaxşı. Bəlkə də çox şəxsi sualdı, amma bir əyimdən gəldi deyə savaşıram, be. Sevgilin var? Başa düşmədim. Yəni, başa düşülməyəcək nə var ki, soruşuram, sevgilin var yoxsa yox? Yox, yoxdur. Elə mənim də. Fəridə, bir dənə burada bir yer var, bircə dəqiqə ora dəyəm gəlirəm, yaxşı? Çox vaxt aparmayacaq, bircə dəqiqəyə qayıdıram. Elə mən də burada düşürəm. Yox, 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 sən gözlə qayıdıram mən. Elə bilirdin Asan də, həm borçsuz qalmaq, həm də ki, adam vurur. Və xəstəxanada canla nəyləşir, Bulum yoxdur. Neynirsiniz, eləməyin, ey, ey, neynirsiniz? Eləməyin, buraxın. Həqiqə, çək! Burax deyirəm sənə. Buraxın, buraxın. Burax demirəm sənə. Süt. Buraxın, kömək edin. Buraxın. Kömək edin. Fəridə.